Bu günlərdə Şirak rayonunda Dövlət Xüsusi Xidmət Orqanları adı altında rayonun müxtəlif ərazilərinə səfərlər edən mənşəyi məlum olmayan qruplar yaradılıb. Bu barədə Ermənistanın Hakim Vətəndaş Sazişi Partiyasından olan deputat Karin Suraxanyan Facebook səhifəsində məlumat verib. Onun sözlərinə görə bu qrup müxtəlif sahələrdə işlərin gedişini yoxlayır və müəyyən nöqsanlarla bağlı dövlət sisteminin əməkdaşlarına şərhlər verir. Suraxanyanın qeyd etdiyi kimi bu qrupun üzvləri heç bir dövlət vəzifəsi tutmurlar. Onların partiya mənsubiyyəti hələlik məlum deyil. Onların bu cür yoxlamalar aparmaq, şərhlər vermək, dövlət və ya ictimai təşkilatların əməkdaşlarını təhdid etmək səlahiyyəti yoxdur. Onu da qeyd etmək istərdim ki, nəzarət funksiyalarını həyata keçirən idarələr var. Lazım gəldikdə müvafiq tədbirlər görmək səlahiyyətinə malikdirlər. Yuxarıda adı çəkilən qurumun üzvləri səfərləri zamanı xüsusi dövlət orqanları adından əmrlər verməyə çalışırlar. Halbuki Ermənistanın ictimai təşkilatlar haqqında qanunun 6-cı maddəsinin 5-ci bəndində dövlət və ya yerli özünü idarə etmə orqanının adıyla eyni olan təşkilatın adından istifadə edilməsi birmənalı şəkildə qadağan edilir, deyə Karen Suraxanyan yazıb.